Elhamdülillahi rabbil alamin. Vessalatu vessalam ala asrafil anbiya wal mursalin nabiyina Muhammedin wa ala alihi wa sahbihi wa man tabi'ahum bi ihsan ila yawmiddin amma ba'd. Deməli qardaşlar Köfsər surəsinin təfsirini oxuyuruq inşallah Allahın izni ilə. Köfsər surəsi Məkkədə nazil olan surələrdənd. Cəh Allah Köfsər surəsində buyurur ki: Əuzubillahi minəşşeytanir racim. Bismillahir rahmanir rahim. İnna a'tayna kal-kauṡar. Həqiqətən biz Kövsəri sənə bağışladıq. Fəsal li rabbika wanhar. Sən də Rəbbin üçün namaz qıl və qurban kəs. İnna şani'aka huval-abtar. Doğrusu sənə ədavət bəsləyənin özü sonsuzdur. Bu surənin təfsirində də Şeyx Said Rəhimullah buyurur ki, Allah azza və jəllə öz peyğəmbəri Məhəmməd sallallahu əleyhi və səlləmə bir minnət olaraq buyurur ki, biz sənə kəv sarı verdik. Biz sənə kəv sarı verdik. Yəni böyük xeyir verdik. Sənə çoxlu xeyir verdik. Fəzilət verdik, üstünlüklər verdik. Hansı ki bu xeyirlərin, bu nemətlərin içərisində Allah əzza və cəllanın qiyamət günü peyğəmbər sallallahu əleyhi və səlləmə verdiyi həmin o çay da buraya daxildir. Hansı ki, də ona Kəvsar deyilir. Yəni burada Kevser deyəndə sadəcə və sadəcə o çaydan o göldən nəzərdə, yəni o göl, o çay nəzərdə tutulmur. Allahın verdiyi bütün nemətlər nəzərdə tutulur. Yəni ki biz sənə çox nemətlər vermişik. Və o Kevser çayı da, havuzu da onun nədir? Bir hissəsidir. Həmin o nemətlərdən bir hissəsidir. Uzunluğu da 1 aydır, eni də 1 aydır gölün havuzdur da havuz. Suyu süddən ağdır. Subhanallah. Uzunluğu 1 ay, eni 1 ay, suyu südən ağ və baldan şirindir. Südən ağ, baldan şirindir. Onun deyr qabları var. Orda o sudan içmək üçün qablar var. O qablar deyr çoxluğuna və parlaqlığına görə səmadakı ulduzlara bənzəyir. Subhanallah lazim. O qədər çoxdur, o qədər parlaq, gözəldir. Səmadakı ulduzlara bənzəyir. Kim deyir, bir içim içərsə, heç vaxt ondan sonra susamaz. Kim ondan bir dəfə içərsə, bir daha susamayacaq. O vaxt ki deyir Allahu Azzavəcəllə bu nemətləri peyğəmbər sallallahu əleyhi və səlləmə verdiyi bu nemətləri xatırladır, qeyd eləyir. Ondan sonra deyir ki, "Fəsalilə rabbika vənhar. Rəbbün üçün namaz qıl və qurban kəs." Bu iki ibadəti Allah azza vəcələ xüsusi burada qeyd eləyir. Bu da deyir, həmen ibadətlərin Allah'a yaxınlaşdıran ən əzəmətli ibadətlər olduqlarına görətdir. Namaz və qurban kəsmək. Çünki deyir, namaz elə bir ibadətdir ki, Allahın qarşısında insanın qəlbi və əzələri ilə təvazökar bir şəkildə onun qarşısında boyun əyməsidir. Tək əzələn yox, həm də qəlbi ilə Və daha sonra namaz elə bir ibadətdir ki, özünü yerinə yetirənə, kim ki namaz qılır, gözəl bir şəkildə artıq başqa ibadətlərə də keçir, artıq intiqal edir, başqa ibadətlərə də keçir. Və bu qədər, yəni namaz fəzilətli bir ibadətdir ki, ona görə Allah Azərbaycan buradən xüsusi qeyd eləyir. Və həmçinin qurban kəsdir. Qurban da deyir, qurban kəsmək də bir qulun öz Rəbbinə yaxınlaşdığı ən əzəmətli ibadətlərdənd. Və namaz bədənlə olan ibadətdir, qurban isə mal da buraya daxildir. Bədənlə olan ibadətdir, amma buraya insanın malda daxil. Hansı ki, deyir o malı çıxartmaq, qurban kəsmək, yəni malından bir hissəsini çıxarsan, Allahındak kəsirsən də qurban. Qurban kəsmək, həmin bu malı deyir çıxartmaq insanların nəfslərində olan o xəssiliyi o paxıllığı aradan götürür. Fikir ver. İnsanların nəfsində mal sevgisi var, paxıllıq var. Onu çıxartmaq istəmir, xərcləmək istəmir. Amma qurban kəsməklə sanki o qap o o, o maneəni aradan qaldırır insan Allahın müvəffəqiyyəti ilə. Və ona görə də bu çox, yəni əzəmətli ibadət hesab olunur. Və sonra buyurur ki in nəşani ek, yəni sənə tənə eliyən Səni qınıyan, səni naqisləşdirən, səni eyibləyən həmin o şəxs ki var, o al-abter. Əslində oduz soyusuz olan. Ondan deyir, xeyir kəsilib. Və həmçinin Allahı zikr etməsi, Allaha ibadət etməsi də kəsilib. O quruyub, yəni. Onun heç bir xeyri yoxdur. Nə Allahı zikr etmir, nə Allahı ibadət etmir. Halbuki o səni qınıyırdı. Sən isə ey Muhammad, yəni sən Muhammad sallallahu əleyhi və səlləmə gəldikdə isə deyir: "O ən kamil şəkildə idi. Yəni bir məxluqun bax, Məhəmməd sallallahu əleyhi və səlləm qınıyırdı da onlar, ayıplayırdı, naqisləşdirirdi. Yəni belə qınıyırdılar. Amma Məhəmməd sallallahu əleyhi və səlləm bir məxluqun bax, kəlimənin əzəmətinə bax. Şeyx Sadrazadə buyurur ki, bir məxluqun çata biləcəyi ən əzəmətli dərəcəyə çatmışdı. Ən üstün dərəcəyə çatmışdı. İstər özünə tabe olan onun yolunu gedənlərdən, gedənlərin çoxluğundan olsun. Dostlarının, ona yardım edənlərin çoxluğundan olsun. Həmçinin üstün fəzilətli xüsusiyyətləri, xasiyyətləri, ibadətləri, əməlləri hər tərəfdən bir məxluqun çata biləcəyi ən üstün dərəcədədir. Məhəmməd sallallahu alayhi və sallam. Amma onu o əyibliyən o şəxs ki var. Allah azza və cəla onun haqqında buyurur ki, doğrusu sənə ədavət bəstəyənin özü soğsuzdur. Yəni onun heç bir xeyri yoxdur. O hər bir tərəfdən kəsilib, hər bir tərəfdən hər bir xeyirdən məhrumdur. Və uca Allahdan dilərəm ki, bizlərə istifadə edəsin. Bu da Kefsar surəsinin müxtəsər şərhi idi. Allah Subhanahu taala bizləri Peyğəmbər sallallahu alayhi və sallama Allah azza və cəllənin o verdiyi o gözəl hovuzundan içməyi ومن نطعت مغبز لردم الفجر الحسين اللهم امين وسبحانك اللهم بحمدك اشهد ان لا اله الا انت استغفرك واتوب اليك